Tuğkəndinə gəlmişik. Gəldiyimiz Azərbaycan kəndi, Tuğkənd. Durduğumuz yer Hocavənd rayonunun Edilli kəndidir. Orada da Ağbulaq kəndidir. Qəhrəman Azərbaycan ordusu qədim Azərbaycan torpağını işğalçılardan azad edib. Burada döyüşlər gedib. Vuruşaraq, döyüşərək düşməni öz doğma torpaqlarımızdan qovmuş. Ermənlər <laughs> <laughs> tərəfindən dağıdılmış Azərbaycanlıların evləri. Tuf kəndi. Sonradır deyirlər ki, Tuf kəndi Erməni kəndidir. Erməni kəndi olsaydı bunu dağıdardı. Bu da qədim Azərbaycan torpağıdır. Tuf kəndi həmişə Azərbaycan kəndi olub. Bu dünyanın ən qədim insanın yaşayış yerlərindən biridir. Azərbaycan tarixinə məxsusdur, bizim tarixi sərvətimizdir. Ermənistan qanunsuz olaraq bu mağarada işlər aparmışdır. Qanunsuz olaraq xadişdən aləvlər gətizdirmişdir. Onlar bu mağaraya bizim tarixi irsimizə böyük ziyan vurmuşdurlar. Bu ziyan hamısının da Onlar ödəyəcəklər, onları məcbur edəcək. Putin zirvələri getəcək. Elə zirvə yoxdur ki, onu biz getədə bilməyək. Azı Azərbaycandır, Qarabağ Azərbaycandır.